x, y koordinat müstəvisində m xətti L xəttinin x oxuna nəzərən əks etməsidir. M xəttinin bucaq əmsalı -5/4-dür. L xəttinin bucaq əmsalı nəyə bərabərdir? Bu məsələni qrafiklərdən istifadə etmədən həll edə bilərik. Lakin daha aydın başa düşmək üçün burada bir qrafik çəkməyə çalışaq. -5/4. Bu xəttin x oxuna nəzərən əks etmə olduğunu bilirik. Burada M xəttini çəkək. Bunun mərkəz olduğunu fərz edək. Koordinat oxları üzərində bir neçə nöqtəni qeyd edək. 0, 1, 2, 3, 4, 5. 1, 2, 3, 4. Buradan devam edək. 1, 2, 3, 4. Daha aydın olmağı üçün qrafiki çəkdik. 4, -4, 5. M xəttini bilirik. M xəttində hər 5 vahid sağa getdikdə 4 vahid aşağıya gedirik. M xəttinin təxmini necə göründüyünü çəkək. M xətti belə görünür. Bunun x oxuna nəzərən əks etməsini tapmalıyıq. Bu x oxudur. Xətti x oxuna nəzərən əks etsək təxmini belə görünər. Bunu daha düz çəkə bilərdik. Cəhd edək. Mümkün qədər sərgəli çəkməyə çalışacağım. Xətt təxmini belə görünür. Bunun bucaq əmsalı nəyə bərabərdir? 5 vahid sağa getdikdə 4 vahid yuxarıya gedirik. Y-də dəyişmə baş verir. Bu M xətti. Bu isə L xəttidir. Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbəti müsbət 5/4-ə bərabərdir. Bu məsələni həll etmək üçün bu qədər çox vaxt sərf etməyə ehtiyac yoxdur. Bucaq əmsalı mənfiyə bərabər olan bu xətt verilib. Həmin xəttin əks etmə tətbiq edilən formasının bucaq əmsalı müsbətə bərabər olacaq. Sadəcə əvvəlki bucaq əmsalının işarəsini dəyişirik. Cavab 5/4-ə bərabərdir. Bu qədər. Növbəti sual. Belə bir qrafik verilmişdir. Bu xətt L xəttidir. Bu Y dərəcədir. Bu isə M xəttidir. Bu bucaq X dərəcədir. Bu xətt N xəttidir. Verilən qrafikdə Z bucağını da qeyd etməliyik. Z bucağı 30 dərəcədir. X üstə gəl Y nəyə bərabərdir? Bunu necə həll edə bilərik? Buradakı bucaq haqqında nə bilirik? Bu Y-in qonşu bucağıdır. Bu məsələ bucaqlar haqqında məsələdir. Bunlar qonşu bucaqlar olduğundan bu 180 çıx Y-ə bərabərdir. Çünki qonşu bucaqların cəmi 180-ə bərabərdir. Eyni səbəbdən bu bucaq 180 çıx X-ə bərabərdir. Davam edək. Bu bucaq üstə gəl, bu bucaq üstə gəl Z. Bərabərdir 180. Gəlin bunu yazaq. Bu bucaq, yəni 180 çıx, Y üstə gəl bu bucaq. Yəni 180 çıx, X. Üstə gəl Z 180-ə bərabərdir. Çünki onlar 3 bucağın daxili bucaqlardır. Bunu bir qədər sadələşdirək. Bu tərəfdəki 180-dən azad olmağa çalışaq. Burada 0 alınar. Z 30 dərəcəyə bərabərdir. Sadələşdirək. Y çıx, X üstə gəl 180 çıx, 30. Yəni 210 sıfıra bərabərdir. Hər iki tərəfə x və y əlavə edək. Davam edək. Əvvəlcə hər iki tərəfə x. Daha sonra y əlavə edə bilərik. Hər iki tərəfə x və y əlavə etsək, 210 bərabərdir x üstə gəl y alınar. Doğru cavabı tapdıq. Bu qədər.